bu Məşədi Badın nəyinə aşıq olmuşuz? Puluna mı? İndi yaxşı bir Ermənistan puluna mı? Pulu yoxdur. Az, yalavaş bir dövlətdir. Onda bunun çox güclü hərbi gücü, potensial ona mı vurulmuşuz ki, bir müttəfiq ismində? O da yoxdur. Onu məhv elədik. O da yoxdur. Olmayan bir müfi ortalığa qoyduq. Onda sual yaranır ki, onda bəs nəyə, nəyinə aşıq olublar? Mənə elə gəlir ki, bunu təkcə bacı sevgisinə izah eləmək düzgün olmazdı. Bunun kökündə, motivində dayanan səbəblərdən biri odur ki, nə qədər paradoksal səslənsə də, bəlkə də elə bir imiz formalaşdırıblar ki, ilk baxışdan bu yapışmır bu dediklərim. Amma reallıqda isə başqa şeydir. Bəlkə də Fransa qədər Avropa dövlətləri arasında, bugün Avropa Şurasının 47 dövlət təmsil olunur. Avropa ölkələr arasında heç bir dövlət Fransa qədər korrupsiyaya uğramış bir dövlət deyil. Və mənə elə gəlir ki, əgər Fransa senatında qondarma rejimi demək olar ki, bütün deputatlar senatları müdafiələr, səhvləmsə bir əleyhinə oldu. Milli Asambleyada 256 hamısı bir mənalı şəkildə Ermənistanı müdafiə elədi, separatçı rejimi müdafiə elədi. Onda sual yaranır ki, dediyim kimi, nədən bu qədər həmrəylik, bu qədər dəstək, bunun motivləri nə ilə bağlı? Qohumluq yoxdur, başqa motivlər də yoxdur. Mənə elə gəlir ki, həmin korrupsiya məsələsini gəlib çıxırıq. Səbəb də olur ki, kimsə mənə apponentik eləmək istəsə ki, yox, siz Fransa, demokratiyanın beşiyi, nə bilim, nənə. Sarkozi, Nikol Sarkozi 2007-ci ilin prezident seçkilərində məlum olur ki, Libya prezidenti gələcək onun başına nə oyun gətirdilər? Müəmmər Qəddafidən 50 milyon avro vəsait alıb ki, prezident seçilsin. Tamamilə Fransa qanunlarına ziddir, birbaşa rüşvət və korrupsiya əməlidir. Bunu biz demirik, bunu Fransa dedi və sonra Sarkozi prezident olmayan müddətdə onun səhvləmsi bir ildə həbs qəti imkan tədbiri seçildi.